Gəldik nəhayət 2-ci Qarabağ müharibəsinin yaxud 44 günlük vətən müharibəsinin eşiğinə. Ümumiyyətlə, hadisələr bizə çox yaxın olsa da, hamımızın şahid olduğumuz günlər olsa da, bəzi məqamlar var ki, o günləri, o hadisələri biz unuduruq, yaxud diqqət eləmirik, ona görə bunu kitabdan öyrənmək 100%-dir. Ümumiyyətlə, biz deyirik ki, ermənilərin hücuma keçməsindən sonra sentyabrın 27-sində Azərbaycan tərəfi dəmir yumruq əməliyyatını başlayır. İlk cümləmiz, ilk sualımız bu olsun ki, əməliyyat nə adlanırdı? Dəmir yumruq. Və dəmir yumruq əməliyyatı ilə bütün cəbhə boyu ərazilərdə Azərbaycan qoşunları hücuma keçirlər. Azərbaycan qoşunlarının hücuma keçməsi Ali Baş Komandan İlham Əliyev idi. Müxtəlif qoşun növləri hücuma keçir. Bu əməliyyatda Azərbaycanın bütün təyinatlı qoşun növləri iştirak eləmişdi. Həm qurudan əməliyyat həyata keçirmişdi, həm havadan əməliyyat həyata keçirmişdi. Məsələn, girişdə bir şey deyim, bu sonra yadımdan çıxar birdən demərəm. Qarabağ mücrüsü adlı bir əməliyyat həyata keçirmişdi. Nə idi Qarabağ mücrüsü? Azərbaycan hərb tarixinə növbəti bir belə deyim ki, yenilik qatmışdı. Nə eləmişdi? Ümumiyyətlə bizdə köhnə belə deyim ki, təyinatı bitmiş vasitə istifadə olunmayan, belə deyim də, təyyarələr var idi ki, onları biz qaldırdıq havaya. O təyyarələr qalxanda Qarabağ ərazisində ermənilərin hava hücumundan müdafiə sistemləri avtomatik işə düşürdü ki, onları vursun. Biz də bu üsulla həmin hava hücumundan müdafiə hissələrinin olduğu yerləri müəyyən edirdik. Və ondan sonra təyyarələrimiz oranı döşürdü və məhv edirdi. Azərbaycan hərb tarixində çox gözəl bir taktikadır bu. Bunu sonra Rusiya-Ukrayna müharibəsində də istifadə olunmağa başlandı. Bu, bizə həqiqətən böyük bir uğur gətirmişdi ki, müəyyən qədər itkilərimizin qarşısını almışdı. Amma Ermənistan bunu elə təntənə ilə qeyd edir ki, bədbaxtlar edə bilirlər ki, həqiqətən bizim təyyarəmizi vurublar. O nətər həyata keçirdi? Pilot təyyarənin içində qalxırdı, müəyyən bir zona var da, artıq o zonaya daxil olanda bilir ki, burada məsələn olma ehtimalı var, amma bilmirik dəqiq qardadır. O zonaya çatanda pilot özünü tulluyurdu, paraşutla təbii ki, təyyarə gedirdi. Bunlar da təyyarəni vurub aşağıda sevinmişdə ki, vüsiyo, vurduq Azərbaycanla. Elə bunun dalınca o birisi qırıcı qalxıb tap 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 döşüyüb finişin. Ona da biçdilər ermənilər, oldular yaxşı donuz əti. Əməliyyatların gedişində, bax-bax vacib məqamlar. Birinci növbədə, oktyabr ayının artıq sentyabrın sonları idi. İlk günlərdə xeyli Füzuli rayonundan, Cəbrayıl rayonundan, Kəlbəcər rayonundan müəyyən qədər ərazilər azad olmuşdu. Bir də Murovdağ silsiləsi. Ehtiyac yoxdur. Amma bir də hansı rayonların ərazisindən azad olunmalar var. Ümumiyyətlə, biz burada ümumi hərbi taktikadan istifadə eləmişik, Turan taktikasından. İndi onu gedişatda daha ətraflı danışacağım. Mən bu hadisələr o vaxt baş verəndə müharibə vaxtı. Bunun Turan taktikası olduğunu görürdüm. Kimsə mənə demirdi də bu Turan taktikası, onda belə yazmırdı. Mən deyirdim, bax bu Turan taktikasıdır kimlənsə danışanda. Onlar da belə soyuq münasibət bəsləyirdi. Çünki mən heç bir şey deyiləm axı. Gələk mən bir kitab yazam, gələk mən bir nəyimsə ola ki, desinlər, bunu bilir də bu uşaq bu işi. Deyirdim, bax bu Turan taktikasıdır, girişdən oydu. Məqsəd nə idi? Ermənilərin bütün müdafiə qurğularını şimal istiqamətinə çəkmək, Kəlbəcər Ağdərə istiqamətinə çəkmək, bütün qurğuların Ağdamdan və bu istiqamətdən hücuma keçəcəyini düşüncəsini yaradaraq Azərbaycan qoşunları cənubdan girmişdi. Əslində, əməliyyat iki tərəfli həyata keçirilməli idi. Həm şimaldan girib, həm cənubdan girərək, mən fikirləşirəm ki, ya Xankəndidə, ya Şuşada, ya da ki, Laçın yolunda birləşməli idi, hilal qapanmalı idi və bunun nəticəsində daxildəkilərin mühasirə düşüb məhv edilməli idi. Turan taktikasının birinci ümumi girişi buydu. Amma balaca-balaca da tətbiq olunmuşdu Turan taktikası. Başlayaq da, birinci növbədə deyirəm sizə, azad olunmuş ilk böyük yaşayış məntəqəsi Madagiz kəndi. Azad olunan kimi Madagizin adı dəyişdirilir, olur Suqovuşan. Oktyabrın 3-də azad olundu, elan olundu, prezidentə məruz edildi, əməliyyatlar davam eləmişdi. Madagiz kəndi hal-hazırda Tərtər rayonunun tərkibində idi, amma son zamanda verilmiş qərar əsasında Ağdərə rayonuna yenidən qaytarıldı. Sonra azad edilmiş ilk şəhər mərkəzi Cəbrayıl idi. Oktyabrın 4-də azad edildi. Cəbrayılın indi bu dediyim təzə kitabda yoxdur. Bu cümlə var, sırf bu cümlə. Təzə kitabda yoxdur, köhnədə var. Cəbrayılın azad edilməsi ilə həm Hadrut qəsəbəsi istiqamətində, həm də ki Xocavəndin cənub ətəkləri istiqamətində hücuma keçməyimizə şərait yaratmışdılar. Bizim ordu təbii ki yaradılmışdı. Bunun ardınca əməliyyatlar davam edir və
Oktyabrın 9-u tarixində Hadrut qəsəbəsi Azərbaycan ordusu tərəfindən azad olunur. Hadrut döyüşləri zamanı Azərbaycanın növbəti əfsanəsindən biri olan Camal İsmailov şəhid olmuşdur. Onu biz Hadrut Fatihi kimi tanıyırıq. Şəkini vuracağım videonun bir hissəsində haqqında da girib uşaqlar məlumat əldə eləsinlər, zəhmət çəksinlər. Mən onun adını soruşacağım sizdən, kitabınızda yoxdur. Camal İsmailov, Hadrut Fatihi adlanırdı. Sonra Hadrutun azad olması ermənilərin bütün belə deyim ki, motivasiyasını öldürmüşdü. Çünki onlar Hadrutu Dağlıq Qarabağ ərazisi hesab edirdilər. Onlar fikirləşirdilər ki, biz yəqin Dağlıq Qarabağ ətrafı əraziləri azad edib oturarıq da, Dağlıq Qarabağa girməliyik. Hadruta girməyimiz onlar üçün psixoloji bir baskı yaratmışdı. Əməliyyata davam etmişdi. Köhnə kitabda bundan sonra Moskva görüşünün atəşkəsin imzalanması haqqında məlumat var. Təzə kitabda yoxdur deyə söhbət eləmirəm. Hadrutun ardınca əməliyyatlar genişlənir və biz 17 oktyabr tarixində söhbət 2020-ci ildən gedir uşaqlar. Bax, yenə deyirəm, elə şeylər var ki, siz günlərə köklənirsiniz, illəri öyrənmək yadınızdan çıxır. Ona görə bunu bilməliyik. Bax, bu dövr, bundan sonraki dərslər önəmlidir. 20, 21, 22 deyə uşaq qarışdırır bəzi. Diqqətli olmaq lazımdır. Deməli, 17 oktyabr tarixində Füzuli şəhəri azad olunur. Və Füzuli şəhərinin azad olmağı Azərbaycana da yeni bir böyük üstünlük gətirmişdir. Füzuli şəhəri 2-ci Qarabağ müharibəsi zamanı azad olunur. Diqqətli oluruq. Və oktyabrın 18-də Azərbaycan silahlı qüvvələri Xudafərin körpüsü üzərinə bayraq sancırlar. Eyni gündə Azərbaycanın müstəqilliyi bərpa edilmişdir. 91 oktyabrın 18-i ilə Xudafərin azad olmağı üst-üstə düşür. Bax, bunu da sual verəcəm. Eyni gündə başqa hansı hadisə baş vermişdir? Deyəsiniz ki, Azərbaycan müstəqilliyi bərpa edilmişdir oktyabrın 18-də görə. Sonra və döyüşlər davam edir. Bundan sonra oktyabrın 20-sində Zəngilan rayonu azad olunur. Oktyabrın 22-sində Zəngilanın Ağbənd qəsəbəsi azad olunur. Baxın, Ağbənd qəsəbəsinin erməni işğalından azad olunmağı ilə Azərbaycanın İranla olan sərhəddi tamamilə Azərbaycan qoşununa, Azərbaycan ordusunun nəzarətinə keçir. Bir dəfə, hansısa kursun imtihanında görmüşdüm ki, yazmışdı ki, Ağbənd uyğunluq pozulmuşdur, ya nəticə əlaqətli bir sual idi. Ağbənd qəsəbəsinin azad olunması ilə Azərbaycanın Ermənistanla olan sərhəddi nəzarətə götürmüşdü. Bu səhvdir. İranla olan sərhəddi nəzarətə götürmüşdü. Diqqətli olmaq lazımdır. Bunun ardınca, sonra deyil, 24-də bir dənə Vaşinqton görüşü keçirilir. Onu da üstünlük istəyirsiniz. Təzə kitabda yoxdur. Oktyabrın 25-də deməli, Qubadlı rayonu azad olunur erməni işğalından. Bunu uşaqlar oxuyandan sonra o cədvəlin içində işğal tarixləri də verildi. Bax, görürsünüz. Bax, o işğal tarixlərində bir dənə nəzər salırsın. Bir də ki, köhnə kitabda olan, amma təzə kitabda olmayan, lakin mənim önəmli hesab elədiyim bir cümlə var, onu mütləq işlətməliyəm. Çanaqçı kəndi var idi, Xocalı rayonunun tərkibində olan Çanaqçı kəndi. Çanaqçı kəndinin azad olunmağı ilə, yəni bunun ardınca, deməli, Şuşa-Laçın yoluna nəzarət Azərbaycan ordusunun əlinə keçmişdi. Sonra oktyabrın sonlarına doğru o azad olmuş ərazilərdən danışdım, keçirəm noyabr əməliyyatlarına. Ümumiyyətlə, uşaqlar, noyabrın 5-də Azərbaycan Silahlı Qüvvələri Daşaltı kəndini azad eləmişdi erməni işğalından. Daşaltı kəndinin bu təzə kitabda var, köhnə yoxdur, köhnədə yoxdur. Bu daşaltı əməliyyatı artıq uğurlu həyata keçirilmişdir. Xəritəmizə diqqət edirik. Şuşa rayonu keçən dəfə demişdim, açıq bənövşə rənglə işarələnmişdi. Bu ərazi ümumi Şuşa rayonunun ərazisidir. Daşaltını burada xırda yazıblar. Uşaqlar, ümumiyyətlə Şuşa əməliyyatından biz geniş danışmalıyıq. Şuşa əməliyyatı nə idi, nə məsələ nə idi? Ermənilər ümumiyyətlə fikirləşirdilər ki, Azərbaycan silahlı qüvvələri maksimum 2 yoldan hücuma keçə bilərlər. Birinci yol olmalı idi Laçın ərazisi üzərindən fırlanıb Şuşaya gəlmək. İkinci yol olmalı idi ki, Xocavənd rayonu ərazisində Qırmızı Bazar yaşayış məntəqəsini azad eləyərək ikinci yolla Şuşaya gəlmək. Və hər iki istiqamətdə biz hücuma keçmişdik, o ayrı. Erməniləri aldatmaq üçün biz iki istiqamətdə hücuma keçmişdik və eyni gündə deyir Qarabağın Ağdam Tərtər bölgəsindən də Azərbaycan ordusu təzədən hücuma keçir ki, fikir yayınlırsın. Lakin Azərbaycan silahlı qüvvələri yeni bir yoldan keçirlər. Xüsusi təyinatlı qüvvələrimiz bu yoldan keçərək gedib Şuşanı azad edirlər, daşaltıdan, qayalardan dırmaşaraq. Buna böyük kadrlar var. Yəni, mən bunu deməyə əvəzində sizin o kadrları görməyiniz daha məsləhətdir. Gedib baxarsınız, maraqlı olsa. Və artıq noyabrın 6-sında Şuşa azad olunsa da, möhkəmlənmə tədbirləri... Şuşa azad olunsa da, möhkəmlənmə tədbirlərinin bitişi ilə elan olunmağı noyabrın 8-idir. Mən də 6-sı. Mən 6-sı dedim də.
azad olunsa da dedim, möhkəmləndirmə və məruzə tədbirləri 8-ə həyata keçirildi. Mən bayaq onu dedim, axı Şuşa əməliyyatı məsələsini dedim. Dedim ki, noyabrın 6-sı Azərbaycan silahlı qüvvələri girmişdi Şuşaya. Sadəcə təmizləmə həyata keçirilməmişdi. Bizimkilər də oturub burada deyirlər ki, Şuşanı azad edirlər, niyə demirlər? Bu harda desin? Başını çıxarsa biri güllə ilə vuracaq bunu. Bir gələ bir Şuşanı təmizləyə qutara, gedə bir icra hakimiyyətinin qabağına rahat bir bilək ki, bunun üçün təhlükə yoxdur da. Ona görə bayaq dediyim məsələ burada təkrar edirəm. Başa düşdün niyə belə dedim? Şuşanın azad olunmağı Azərbaycan tarixinin, Azərbaycan ordusunun, Azərbaycan xalqının böyük bir zəfəri idi. Baxın, Şuşa deyir azad olunana qədər bütün dünya, yaxud Avropa dövlətləri, nə bilim kimlər hesab edirlər ki, biz ancaq texnikanın gücünə qalib gəlmişik. Lakin biz Şuşa əməliyyatında yüngül silahla, bax, tamamilə silahsız sözü səhv olar. Gedib şillatas döndü erməniyə. Süngü bıçaq da müharibəsi gedibdi. Yüngül silah, avtomat var idi, bala. Var idi, süngü... Bala, sən nə vaxta kimi bıçaqlayasın bu erməni? Bunun avtomatı yoxdur, qaldıra səni bura. Sadəcə tank yoxdur, top yoxdur. Başa düşdün, ağır artilleriya yoxdur. Süngü bıçaq biraz da indi romantikləşdirir, ya məsələni. Amma avtomat var idi, elə bir şey ola bilməz ki, avtomatsız döyüş edə. Sadəcə yaxın təmas olub deyə, bəzi ərazilərdə hətta əlbəyaxa dava düşüb deyə. İndi biraz bunu da biraz romantikləşdiririk, amma var idi avtomat. Ağılla damıq da biz, yəni Koroğlu deyir ki, burdan sən oradasan, sən əlində avtomat qaçacam, üstündə türk kinosu çəkirəm burada. Çıxıb təpəndən birini vururam, ölürsən də, qutardı. Hə, Şuşanın azad olunmasında, hə, bəq onu dedim, yadıma düşdü tez. Gündüz Səfərli məruzə eləmişdim Şuşanın azad olması xəbərini prezidentə. Prezident də bunu Azərbaycan xalqına Şəhidlər xiyabanında bildirmişdir Şuşanın zəfər xəbərini. Sonra bayaq onu dediyim təzədən təkrarlayıram, yadımdan çıxmamış. 2019-cu ildən Qoşulmama Hərəkatına sədrliyi Azərbaycana keçmişdi. Bundan sonra Azərbaycan Qoşulmama Hərəkatın tərəflərini bir tərəf eləməklə, yəni həqiqə, əslində bir tərəf eləmək yox, həqiqəti çatdırmaqla, eyni zamanda BMT-nin bizə qarşı bir sıra əks qərarlar qəbul eləməyinin qarşısını almışdıq. Bunlar öz yerində getdilər. Şuşanın azad olmağı ermənilərin bütün ümidlərini puç eləmişdi. Çünki Şuşaya nəzarət demək olar, Xankəndiyə nəzarət demək idi. Ondan sonra ermənilər təslim olurlar və noyabrın 9-10 arası 3 dövlətin başçısı yenə hansı dövlətin vasitəsilə? Rusiyanın vasitəsilə bir saziş imzalanır. Bu bəyannama yenə deyirəm, bax bu da atəşkəs də, sülh müqaviləsi deyil. Bax bu sülh müqaviləsi deyil. Atəşkəs imzalanır, bəndlərin əzbər bilməsəniz də mahiyyətin bilməliyik. Nə deyirdi bizə? Deyirdi ümumiyyətlə, deməli, müharibə ordular olduğu yerdə dayanırlar. Hə, noyabrın 9-u bir sıra kütləvi yaşayış məntəqələrinin azad olunma xəbəri verilir prezident tərəfindən. Noyabrın 9-un axşamında müharibə bitir. Deyir ki, kimin ordusu haradasa orada dayanır. Güya ermənilər sənədə görə çıxarılmalı idi erməni silahlı qüvvələri. Bununla paralel rus sülhməramlı qüvvələri yerləşdirilməli idi. Ruslar dəqiqə keçməmiş gəldilər, amma ermənilər çıxmadılar. Silahlı qüvvələri qaldı yerinə. Bu birinci bəndin pozulmağı idi. Birinci pozulmuş bənd idi. Sonra deyir ki, səhv eləmirəmsə 9-cu bəndə görə bütün nəqliyyat yolları, kommunikasiyalar açılmalı idi. Bu da açılmadı. Söhbət Zəngəzur dəhlizindən, Naxçıvan dəhlizindən gedirdi. Bu da həyata keçirilməmişdi. Sonra Azərbaycan BMT-nin vasitəsilə bütün həm Qarabağ ətrafı ərazilərdə, həm də Qarabağın özündə, köhnə dağlıq Qarabağın özündə məcburi köçkünlər qayıtmalıdır öz yurduna. Bu da həyata keçirilməmişdi. Və burada bir sıra rayonların sülh yolu ilə güllə atmadan nəzəriyyəsindən çıxış edirik ki, Azərbaycana qaytarılması nəzərdə tutulurdu. Baxın, uşaqlar, əslində bu bəyannaməyə görə 15 noyabr tarixində Kəlbəcər rayonu Azərbaycan Silahlı Qüvvələrinin nəzarətinə keçməli idi. Amma və lakin, onlar dedilər ki, qışdır, basar keçər yolu tutulub, getməyə imkanımız yoxdur, 10 gün vaxt verin. Amma bizə onlar nə qədər vaxt vermişlər? 10 saat. Kim idi vaxt verən? Monte Malekonyan. Girib internetə videosunu görə bilərsiniz. Səlis Azərbaycan dilində danışır, əlini alıb səs uzaldanı, qışqırır ki, başqa yolunuz yoxdur, Kəlbəcərin işğalına söhbət gedir. Əlimizə keçmişsiniz, təslim olun. Kəlbəcərin işğalı zamanı səhv eləmirəmsə 10.000 ya 15.000 Azərbaycanlı əsir düşmüşdü ermənilərə. Amma biz yenə humanistlik göstərdik, çox təəssüf ki, humanistlik göstərdik və Kəlbəcərdən ermənilərin çıxmağına icazə verdik. Bunlar da çıxanda nə etdilər? Meşədəki oduna kimi şey edib getdilər. Nədir? Kəsib apardılar. İndi nələr aparıblar, onları burada demək istəmirəm, biraz etik çıxmır. Amma o dövrdə mətbuatda hamısının yansılanmışdı ki, nə var, nə yox evdə, hamısı görür.
Tabii lazım. Bu bizim için öz şefinden değil tabii ki. Bizim imkanımız olsa Cirveli Tepesi'nin güllerini vurardık. Qalar diyelim. Sadece üstümüzde eliyerdi, elə gözəl eliyerdi. Üstümüzde sadece nəzarət var, beynəlxalq nəzarət. Bir şey eləsək, haşivən qopardacaqlar, hiç yok, soyqırım. Yahudiler elin içindən gələn, çölündən gedən eləyirlər orada. Biz bir dənə erməni burnuna atsaq, hiç yok. Müslümanlar Hristiyanları qırır. Ha-ho! Ot düşəcəkdi canınız ondan da. Hə, sonra dedim ki, amma bax, əslində azad olmaq ilk rayon Kəlbəcəri idi. Əslində. Amma müharibədən sonra bizə qaytarılmış ilk rayon Ağdam oldu. Noyabrın 20-sinə görə. Uşaqlar, ümumiyyətlə 3 dənə rayon var. Kəlbəcər, Ağdam, Laçın. Bunlar müharibədən sonra Azərbaycan ordusu tərəfindən ələ keçirilib də. Amma birinci Ağdam gəlibdir. Bax, buna qarışdırmamaq lazımdır. Sonra noyabrın indi 25-10 gün keçdi, Kəlbəcəri qaytardılar. Eyni tarixdə məruz olundu. Sonra dekabrın birində Laçın rayonu Azərbaycan ordusunun nəzarətinə keçdi. Burada da bir maraqlı məqam var idi. Keçmiş Laçın dəhlizi Laçın şəhərindən keçirdi. Ona görə bizimkilər deyir ki, 3 il müddətində təzə bir dənə cağ dəhliz istifadəyə verəcəyik. 3 ildən sonra o dəhlizi Laçın şəhərinin özünü verəsiniz bizə. Biz də tez bazar 3 il gözləmədik, 2 ilə çəkdik. Tez bizim yol çəkənlərimiz də göndərdi yola ki, tez yol çəkin. Yeni Laçın dəhlizi çəkildi ermənilər üçün. Və bundan sonra Laçın şəhəri artıq sülhməramlardan azad olundu. 22-ci ilin 26 avqust tarixində Laçın şəhəri Azərbaycan ordusunun nəzarətinə keçdi. Baxın, Laçın rayonunun azad olunması dekabrın 1-idir, 2020-ci il. Laçın şəhərinin Azərbaycan ordusunun nəzarətinə keçməsi 22-ci ilin 26 avqustudur. İndi bunu növbəti dərsdə daha aydın başa düşəsiniz, amma siz diqqətlə fikir verin buna. Sonra Laçın dediğim. Hə, burada bir iki dənə şey var. Deyəsən mən sizə onu yarımçıq vermişəm, amma onu deyəcəm burada. Nədir? Dekabrda görülmüş bir sıra işlərdir. Dekabrın üçündə ümumiyyətlə yeni adlar, ordenlər yaradılmışdı. Bunu bilməli ki, nə vaxt yaradılıb. Eyni zamanda Zəfər Muzeyi və Vətən Müharibəsi Memorial Kompleksinin yaradılması qərara alındı. Dekabrın 4-də şəhidlərimizi anmaq üçün bir dəqiqəlik sükut elan olundu. Bir də dekabrın 3-də şeydir. Dekabr ayında anım günü ilə bağlı tədbir görüldü. Baxın uşaqlar, buna da fikir vermək lazımdır. Deyir ki, 27 sentyabr anım günü oldu. 8 noyabr zəfər günü oldu. Bir dəfə imtahanda görmüşdüm, bunların yerini dəyişdirmişlər. 27 sentyabra anım günü yazmışdılar. 8-ə yox, 27-nə zəfər yazmışlar, 8-inə anım günü yazmışlar. Bunu diqqətli olmaq lazımdır, onu da tələ salırlar. Sonra deməli 8 dekabr tarixində Yaşat Fondu yaradılmışdı. 9 dekabr tarixində bayaq dedim Polat Həşimovdan İlqar Mirzəyevə şey verilmişdi, Milli Qəhrəman adı verilmişdi. Bu dediklərim buradaydı əslində. 9 dekabr tarixindəydi. Bir də 10 dekabr tarixində şey keçirilir, Qələbə paradı keçirilir. Erdoğan iştirak eləmişdi. Qələbə paradında Şuşada qaldırılmış bayrağı Zaur Məmmədov gətirmişdi. Şuşanın iç qubernatoru olur, həm də ki Cavanşir Pənahəlinin nəslindən idi hərbiçimiz, xüsusi təyinatlı qüvvələrin başçısı o ərazidə, ümumi başçısı amma şeydi, Hikmət Mirzəyev. O gətirir, təqdim eləyir. Bir də burada bir cümlə Vakifin kitabında qeyd eləyir ki, 21-ci ilin yanvarında şey fəaliyyətə başladı. Ağdamda Türkiyə və Rusiyanın arasında bir monitorinq qrupu fəaliyyətə başlamışdı, amma o sizin o birisi hissənizdə qalmış bir şeydir. Ümumiyyətlə bizə deyir ki, mən bir dəfə hansısa imtahanda görmüşdüm, deyir ki, bu müharibədə şey olmuşdu, yalnız Azərbaycan silahından istifadə olmuşdu, bu səhvdir. Haropdan istifadə olmuşdu, İsraildən almışdı, Bayraktar TB2-dən istifadə olmuşdu, Türkiyədən almışdıq, özümüzün zərbə PUA-larımız vardı, İtiqovan PUA nədir? Pilotsuz uçuş aparatı, dronlar, yəni bundan istifadə olmuşdu. Ümumiyyətlə Azərbaycan bir sıra dövlətlər dəstək vermişdi. Hamısının adı dənə-dənə əzbər ehtiyac yoxdur. Amma elə bu gün hansı dövlətlərlə əlaqəmiz varsa odur da. Pakistandır, Türkiyədir, İsraildir, Gürcüstandır. Gürcüstan da elə belə xala xətir qalmasın deyə dəstək verib. Ukraynadır, Əfqanistandır. Bunlar bizə də öz dəstəklərini göstərmişdilər. Sonra bir sıra xarici konfranslara İlham Əliyev müharibə gedişində nədir, intervyular verir, müsahibələr verir. Özümüzü orada da düzə çıxardırıq, göstəririk, kadrlar ki, biz insan qırmaq üçün getməmişik, ora torpaq azad eləmək üçün getmişik. Bununla bağlı Dolu filmində maraqlı bir səhnə var. Bilmirəm, baxmısınız yoxsa yox. Deyir, bizim davamız arvad davası deyil, bizim davamız torpaq davasıdır. Biz həqiqətən torpaq davası eləmişik. Biz torpağımızı azad eləmişik, şəhidlərimizi anırıq təbii ki, hər zaman bizim borcumuzdur bu. Bizim borcumuzdan biri də şəhidlərimizin şəklini, videosunu paylaşmaq yox.
onlara layiqli bir vətəndaş olmaqdır. Onları əlimizdən gəldiyi qədər ailəsi və yaxınlarına bir balaca da olsa yaxşılıq eləməkdir, xeyir iş görməkdir. Birinci növbədə şəhidlərdən qabaq biz öz vətənimizə vətəndaş kimi borcumuzu yerinə yetirməliyik. Sonra bu vətəndaşlar bizim uğrumuzda canından keçmiş insanlara borcumuzu yerinə yetirməliyik. Mən belə fikirləşirəm ki, ən yaxşı vətəndaş da budur. Yoxsa elə səhər axşam götür video paylaş, vətənpərvər zad olmursan.